Dövlət Gömrük Komitəsində tütün məmulatları və spirtli içkilərin idxalına tətbiq olunan aksiz vergisinin artırılması nəzərdən keçirilir. Amma bu artım böyük miqdarda olmayacaq. Komitənin sədri Aydın Əliyev jurnalistlərə bu barədə açıqlama verib. Onun sözlərinə görə artım siqaret və spirtli içkilərin qiymətində yüksək bahalaşmaya gətirib çıxarmayacaq. Aksiz dərəcələri bizdə çoxdandan müəyyən olunmuşdu və devalvasiya prosesi ilə bağlı və nəzərə alsaq ki, daxildə həm iqtisadiyyat inkişaf edir, müxtəlif sahələr üzrə. Eyni zamanda aksiz məhsullarının bir çoxu, yəni burada mən spiritli içkiləri, tütün məmulatlarını nəzərə tuturam, bu ilk tələbat məhsulları, malları deyil. Bunun yenidən baxılması bu bir tərəfdən. İkinci tərəfdən bu saat baxılan məsələlərdən birisi də çox aktual bir məsələdir. Gömrük dərəcələrinin, belə deyək, o pillələrin aşağı salınması. 3 pilləlik artıq, yəni 0,5 dərəcəsi, 3% və s. bunlar yəqin ki, götürüləcək. Komitə sədrinin sözlərinə görə, Nazirlər Kabinetinə ölkəyə idxal edilən xam mal və məhsullara tətbiq olunan rüsum faiz dərəcələrinin dəyişməsini nəzərdə tutan 3 pilləli tarif sisteminə keçidlə bağlı təklif irəli sürülüb. Ölkəyə idxal olunan xam mala tətbiq olunan rüsumlara güzəştlər tətbiq oluna bilər. Artıq bir sıra nazirliklər bu təklifə müsbət reaksiya göstərib. Amma son sözü hökumət deyəcək. Rüsumlar baxılacaq, yəni istehsalın artırılması ilə bağlı burada müəyyən güzəştlər ola bilər. Eyni zamanda istehsal edilmiş məhsullara da, məsəl üçün 10 dərəcəsindən, ya 5 dərəcəsindən, 15 dərəcəsindən qaldırılması, bu da normal bir haldır ki, yəni ölkədə istehsal olunan mallarla bağlı biz həm daxili bazarımızı genişləndiririk, eyni zamanda da ölkədən valyuta axınının qarşısını alırıq. Kaspian European Club layihəsi çərçivəsində keçirilən biznes forumda çıxışı zamanı Aydın Əliyev onu da qeyd edib ki, 2017-ci ildə Azərbaycanın xarici ticarət dövriyyəsi 14 milyard dollar təşkil edib. Ticarət dövriyyəsində 2 milyard dollarlıq müsbət saldo yaranıb. Bu da Azərbaycanda istehsal olunan kənd təsərrüfatı məhsullarının ixracının həcminin kəskin artması ilə əlaqədardır. Gələn il üçün gömrük daxil olmaları üzrə proqnoz 2 milyard 430 milyon manat təşkil edir. Dövlət Gömrük Komitəsi 2018-ci il dövlət büdcəsinə daxil olmaları üzrə proqnozu tam yerinə yetirmək niyyətindədir. Fərəz Sabirqızı, Afət Həsənova, Namiq Həsənli, CBC.